2 hektardan biraz artıq sahiyə arpa və buğda səpmişik. Çox yaxşı çıxış verib, çox yaxşı sulandı, vaxtı-vaxtında becərildi, hər şey öz qaydasından. İndi tezliklə inşallah biçim başlayır. Artıq arpa biçini, ondan sonra buğda biçini. Və bununla əlaqədar agrolizinqdən bizə indi yoldaşlar gəliblər. Onlar bizi marifləndirirlər. Əsas o sahədə ki, növbəli biçinə rayət olunsun. Ona görə ki, belə qarışıqlıq yaranmasın, hər şey gözəl olsun, ardıcıllıqla hər kəsin sahəsi biçilsin və məhsulumuz vaxtında yığılsın, tədarik olunsun. Agrolizinq tərəfindən görülən bu tədbir fermerlərin ürəyincədir. Ona görə ki, biz özümüz öz işimizi bilsək belə, əlavə də marifləndirmə lazımdır, insanları istiqamətləndirmək lazımdır ki, qoy onlar səhifə yol verməsin, hər kəs öz növbəsini gözləsin, işimizdə rəvan getsin və sonda biz lazımı qədər ki, oraya xarç qoymuşuq, əziyyət çəkmişik, oradan lazımı məhsulu biz götürə bilək.